akam. Mənim ismim Əşref Muhammed. Data oku mərkəzində, buğaltıya kursunda. 3 aydan bəri okuyman. Bir əməni ağam əkkəgən, şimdi data dayan yer açılgan, yürüşüldü okuyumuzda. Mən özü buğaltıya kəsmə qızıqqam üçün, şu buğaltıya kursunda okuyamma. Data girk gəyəmdə, mən böyle şu birinci gəyəmdə, təsiratım zor boğan, yaxşı boğandım. Benim işçiləri, okuduçuları dımayakkan, bedən məşəraitlə bayken, mən benim bunun tasarruf etkem yok adı. Başkaça tasarruf etkilerim beni. Ben grup padaslarım zor. Grup padaslarım bir önce yakın bok gitkenimizdim. Ağa ülke deyim bok gitkenimiz. Ben birinci damla, Umar damla bakan. İki ay bize nezeyi ders vergen. Üçüncü, arka bir ay derse fark edildi damla bizlere. Emeliyim nasıl güzel tüper tuttu adı neyse. Damla aramızdım zor. Yaxşı ders ötediler. Emel seni düşündürüp zor. Bilmeyen nesem bizi örgütüp. Baradılar iki ay nəzəri 3-cü aya Denizdə əməli tutmuş. Adenizdə yine xuda xalata çıxıb bulduk. Bugün sizlərə məsələn Adenizdə işçi alışdırma gətirib bərəmə, göstərib bərəmə. Yine sizlər hazır Adenizə girib işçi alışdırma göstərib bərəmə. Bunun üçün Adenizə girəmiz. Özlərimizin açıq qoğan buğalter 518 deyən papkamızə girəmiz. Kiyin kadrdan satırtnik deyən yerinə girəmiz. Və belə özə işçilangan, kəyin yenə bizə davet etmə basamız. Kəyin davet basqandan kəyin, bizə yenə xatın pasportuna qarab, giriş üçün başlayımız. Məsələn, Safayı və Sanabər, doğulgan yılı, kəyin Dalina basamız. Belə giriş başlayımız, mümürü bölüm, buğaltir, kəyin işə qaçan qabılqından yazamız, fevralını təliyimiz. Aylıq xısaplaş, kəyin aylıq xısaplaş provatikəsini təliyimiz, aklatını 5 milyonun ətəmiz. Dalina basamız. İnipesini yazamız, 406-108. 631-610 kin qatılını basamız. Yine bize de işçi kabul edildi. Yine kim bize de yine buyruğunu çıkarıp verdi. İşçi alınganda buyruğunu çıkarıp verdi. Kin yine peçete basıp çıkarıp koşacak buladı. Yine azı bize sizle bilen Adenis'de işçi kabul edildi görüp çıktık. Az ben yine işçi kabul edildiğinden taşıkarı Adenis'de hem ben seni bilemem. Yine bize hazır Adenis'de bir firmanı Pony yürütüp örgendik. Ben dedem özü buğaltırla bizim özü xüsusi firmamız var, indi xuda xalası Adenizdə. Əkəmi firmalarını alıb, işləb başlayma. Belə gəlib, yaxşı iş edib mən, belə gəlib Fəxidin damırla, Umar damırlardan kötünərsən öyrəndim. Onun üçün damırlarıma rəhmət. Datam kətdə rəhmət, işini okucularını təyərləb. Datanı bizə bedəməz, başqa tümənlərdən, rayonlardan başçısını istəyimiz.